Ermənistan tərəfi Ermənistan-Azərbaycan dövlət sərhədinin Laçın rayonu sahəsində növbəti dəfə təxribat törətməyə cəhd göstərib. Bu barədə yeni xəbər Azərbaycan Müdafiə Nazirliyindən məlumat verilib. Günorta saatlarında Ermənistan silahlı qüvvələrinin 60-a yaxın şəxsi heyəti 2 hərbi yük avtomobilində Laçın rayonunun Qaragöl gölü istiqamətində hərəkət edərək Azərbaycan ordusunun mövqelərini aparan yol üzərində yerləşiblər. Qəsdən hərbi qarşıdurma yaratmaq məqsədi ilə erməni tərəfi metal konstruksiyalardan hazırlanmış səbətlərdən istifadə etməklə Azərbaycan ordusunun sərhədin bu sahəsindəki mövqelər arası yolunu bağlayaraq ərazidə möhkəmlənməyə çalışıb. Azərbaycan ordusunun bu istiqamətdə yerləşən bölmələri qısa müddət ərzində əlavə şəxsi heyət və döyüş texnikasını əraziyə cəmləşdirməklə təxirəsalınmaz tədbirləri həyata keçirib. Görülmüş tədbirlər nəticəsində 60-a yaxın erməni hərbiçisi mühasirəyə alınıb. Onların bütün hərəkətləri məhdudlaşdırılıb və səhər saatlarında Rusiya tərəfinin xahişini nəzərə alaraq Azərbaycan hərbiçiləri onların geri dönməsinə şərait yaradıb.